Maraqlı insanlar, ümumiyyətlə, həyat boyu nə ilə məşğul olurlarsa, onlar böyük nailiyyətlərə, uğurlara imza atdıqda həmişə zirvədə olurlar. Hazırda bizim həmsöhbətimiz biz təklif etdikdə dəvətimizi qəbul etdi və bizi gülər üzlə qarşıladı və hazırda biz onun evindəyik. Çox qonaqpərvər bir insandır. Əslində illərdir tanışıq və tamaşaçılara da əlbəttə ki, geniş təqdimat etməyə ehtiyac belə yoxdur. Amma həmişə təqdimatdan söhbət açdıqda sadəcə olaraq deyir ki, Emil deyərsən, Eldar Mansurov. Mənim üçün də çox yaxın, əziz, doğma insandır. Həm qardaş olaraq, həm dost olaraq, ata, dayı, ümumiyyətlə, bugünün özündə də mənə böyük dayaqdır və ilk layihəmizi biz start verdikdə düşündük ki, Eldar müəllim, sizlə başlayaq proqramımıza. Əliniz yüngüldür və indiki 21-ci əsrdə çətin elə bir insan tapılar ki, bütün bu texnoloji nailiyyətləri əlbəttə ki, mənimsəyib onlardan istifadə etdikdə eynən 10 illiklər əvvəl adamların maraq göstərdiyi bu kolleksiya ilə məşğul olsun, onu qoruyub, saxlasın və bugün özündə də davamlı olaraq onlara əlavələr etsin. Amma Eldar müəllim həmin insanlardandır. Xoş gördük bir daha. Əleyküm səlam. Təşəkkür edirik. Xoş gəldiniz. Bizim əsas televiziyamızı və onun işçilərini və onun tamaşaçılarını hamısı öz evimdə görməyə çox şadam. Qarşılıqdır. Eldar müəllim, baxın, markalar, açıqçalar, eyni zamanda qədim, indi dövrdə belə olmayan, amma nə vaxtsa dövrədə olan pullar və s. Bütün bunları cəmləşdirən iri kolleksiyanız var ki, hətta onları necə qoruyub saxlamız, Eldar müəllim? Mənə elə gəl, toxumaq olmaz. Yox, mənə bir şey deyim də, burada heç onda biri deyil, bu stol üstündə yerləşmir bunlar. Zəngindir belə kolleksiyası. Ardınlar çoxdur, yəni ki, kolleksiyam böyüdür. Əsas deyim ki, mən məktəbdə oxuyanda başladım marka toplamağa, mən marka ilə maraqlanmışam məktəbdə, o da nətər oldu, bizim sinifdə hamı marka toplayırdı. Və anama deyəndi ki, mən də istəyirəm marka toplayayım, 3-cü, 4-cü sinifdə nəsə belə. Və dedim, nə olar? Özü apardı bizi tez-tez, deməli, qabaq bir mağazı vardı. Vətən kino teatrının axırında, deməli, şaxma üçün dükkanı deyirlər, o ilə bir növbəli üzvözündə, belə orada arkanın içində idi, marka dükkanı. Ora gəlirdi, alırdıq marka. Yəni ki, əsas, hələ o vaxtı mən uşaq olanda ən dəbdə mövzu kosmos mövzusu idi, kosmon avtardı, kosmos idi. Və idmanı çox sevirdim. Mənə əvvəlindən deyərdim ki, mənim kolleksiyamın əsas hissəsini deməli tutur. Markaların həm idman, həm də kosmos deməli mövzusudur. Eldar müəllim, yeri gəlmişək, o vaxtda kosmonavt da idmançı olmaq fikriniz var idi. O dəbi idi axı, yəni o mövzular... Məktəbdə oxuyanda soruşanda bizdən ki, nə olmaq istəyirsən böyüyəndə deyirdi kosmonavt. Amma sonra ki, 67-67-67-ci illərdə o vaxtı, məktəbdə 8-ci sinifdə oxuyurdu, futbolu daha çox həvəsim vardı, futbolu da gedirdim, Spartak stadionunda gedirdik orada, 3 il getdim ora. Deməli, Tetskidən Yunuskiyə qədər orada iştirak eləmişəm. Sonra bənə oldu ki, onu atdım, oldum sırf musiqiçi. Amma futbol mövzusunda bilir ki, kim də yazmısınız, o qədər bəstələriniz var. Onları şey eləmişəm, bunlar hamısı mənə uşaqlıqda, deyirəm də, indi mənim kolleksiyamı sən baxanda... İstəyirdim baxım, amma sonra ehtiyat edirəm bəyət oxum. Özünü göstərəcəklərdi bu günə. Deyim görə, mənim kolleksiyamı deməli müxtəlif mövzulardır. Yəni ki, ümumiyyətlə onu deyim ki, mənim 10 minlən yuxarı markam var. Yəni ki, İndi belə baxanda oturub sayısınız, nə qədər bunlara pul veririm sovet vaxtı. Mənim, həm anam pul, atam pul verirdi bu şeydə, nənəm yazıq, nənəm də pul verirdi pulun üçün. Utanırdı o atamdan, anamın pulama. Gəl, deyirdi nənəmə ki, məsələn, marka istirəm alın, götürüb gəlirdi, mənə verirdi, məsələn, 3 mağa, 5 mağa, gəl, markalarımı aldı yine. Thank you.
3000'dən artıq mahnınız bəstəniz olduğunu bilirdim. Hə. Amma 10000'dən artıq marka kolleksiyası ağla sığmazdı. İndi açıq edim sənə. Pandemiya dövrdü, onlar dükkanlar bağlıdır, onu gelip marka alabilmirəm mən dükkanlardan. İndiki dövrdə Azərbaycan markalarda əsasən deməli, onu da mənə açın çoxu hədiyə ediblər. Hə, Azərbaycan, bəli, hə. Hə, yəni ki, bunlar hamısını göstərəcəyim, yəni ki, bu Azərbaycan poçt markalarıdırlar. Bu markalar, deyərim ki, müxtəlif markalardır. Özgürsən Azərbaycan, Heydər Əliyev əsr olmuş markalardır, hamısı. Bəli, yəni ki, bunlar hamısı kolleksiyon markalardırlar. Məndə açığı, əvvəllər mən məktəbdə oxuduğum vaxtlarda bilmirdim, amma ki, sonraki vaxtlarda mən, deməli, başladım kataloqdan toplamağa markaları. Mən açığı tarixi pis bilmirəm, nəyə görə? Mənim tarix müəllimim olub poçt markaları. Poçt markaları ilə mən açığı onun üzərində olan şəkillərdən, yəni ki, onun üzərində olan o rəqəmlər, yəni o illərdən mən bilirdim, məsələn, kim nə vaxt, məsələn, hansı akademiklər olub, hansı rəssamlar, hansı ilə, kimlə, bu cür ilə. Ən sonda mənim markaya olan həvəsim oldu, deyərim ki, incəsənət növlərini. Yəni ki, bu deməli məndə paraqlar markalarıdır. Bunlardan məndə çoxdur. Yəni ki, dünya deməli rəssamlarının, məşhur rəssamlarının, yəni ki, onların işləridir. Yəni burada həm Picasso-nun, həm Rembrandt-ın, həm Renoir-ın, Modigliani-nin, nə bilim, Toulouse-Lautrec'in çox adamların məsələn rəsm əsərlər, reproduksiyası poçt markaları şəklində, deməli, bunlar hamısı çap olunub bu cür ilə. Yəni, bu şeylərə mənim həmişə həvəsim olur, yəni ki, sənətə, incəsənətə bunları toplamışam. Sonra ki, bəstəkar olandan sonra mən başladım musiqi ilə də, musiqi mövzusu ilə də məşğul olmağa, poçt markalarının deməli, musiqiyə aid olan hissəsini toplamağa başladım. Yəni ki, çoxlu markalar topladım. O da ayrıca bir kolleksiyadır məndə. Həm milli, həm də ki, dünyəvi. Həm milli, bəli, bizdə Üzeyir Hacıbəyev, Rauf Hacıyev, deyərdim, Bülbülün çox adamlar markaları var. Amma oyunun yanaşı, yəni ki, dünya, məsələn, belə baxanda məşhur bəstəkar, Şopen, Bach, Beethoven, Mozartlar həsr olmuşdur markalar var. Onları da toplamışam. Ən sonuncu işlərimdən, deyərim, odur ki, xoşum gəlir nədən. Mən, deməli, marka işinə həvəsim olduğuna görə, marka ömürlü bir kolleksiyadır. Yəni ki, mən doğrudan ən çox sevindiyim, deməli, bu iki markadır. Biri atamın 100 illiyinə həsr olunmuş blok markadır və birinci günün konvertidir. Nəhəng bizim poçt zərfi, yəni ki, bu belə bir şeydir. Bu. Bilirik ki, siz tarixi çox sevirsiniz və tarixi sevdiyiniz qədər... Bir də çap olunmuş belə bir marka da var. Mansurovlar neslinin Bakı Muğam Məclislərinin 150 illiyi. Bax, burada da deyərdim ki, bu da blok bir markadır. Bunun da içində deyərdim, 4 nəsildir. Burada 3 nəsildir. Dördüncü mən gedirəm artıq. Yəni ki, 3 nəsil. Ulu babamdır, babamdır, atamdır, atamın əmsidir. Bunlar həm deməli bunların doğulma tarixi, həm bunların nə işindən məşğul olublar və bunların evində olan məclislərin şəkilləri. Bəli. Bax, bu cürə. Marağımıza səbəb oldu. O vaxt tamaşaçılar da bilirlər ki, İçəri şəhərdə həmin o sehirli məkanda Eldar müəllim tanınmış incəsənət xadimləri, nümayəndələri toplaşardılar, muğam axşamları keçirlərdi. Siz söhbət eləyəndə yadımdadır ki, deyirdiniz, pəncərələri açardılar, həmin o səsi yalardı içəri şəhərə. Orada mollalar da sonra qışqırırdılar ki, kafirlər, burada musiqi səsləndirilir, şeytan yuvasıdır, zəhv, belə-belə şeylər oldu, atan danışardı bunu. Belə hallarda olur, amma ki, yaxşı ki, olaq getdi tarixə, bugün də belə baxandı İçəri şəhərdə oradan gözəlləşir. İçəri şəhərinin Xan sarayında çox gözəl oranı restorasiya ediblə, çox qəşəng bir yer alınıb.
Gözlerim. Gelip gezer eller mənim. İnşallah görür. Apar mənim gelip gezim. Markalardan çox danışmaq olar. O vaxtı mən toplayanda bunları, bizim qonşularımız vardı. Bir günləri gördüm, qonşu çağırdı ki, eşitmişəm, biz marka yığırsan, deyirəm, hə, gördüm, bir dənə ayaqqabı qutusu idi, içi dolu markalarla. Yəni, bu hələ belə yığırdı onu, necə gəldi, 60'da hamısı içində yığamı ki, adı o ki, bu da kolleksiyeli. Onları da götürdüm bir çoxunu, yəni də olmayan yerdə markadır, onları da saxlamışam. Amma əsas deyəndə kolleksiyanın, ən deyərdim ki, mənim üçün qiymətlisi odur ki, bunların əksəriyyəti kataloq markalarıdır, yəni kataloqda olanlardır. Markadan başqa mənim böyük həvəsim olub xarici pullara, qədim pullara, yəni ki, həm kağız, həm də ki, deməli, moneta deyirlər. Bunları xərcləmək yoxsa toplamağa? Xərcləmək yoxsa xərcləyir, bu toplamaq üçündür bunlar. Bugün göstərəcəklər toplamaq üçün olan pullardırlar. Kağız pulların, qədim pulların, bunların mənə gəlib çatmaq və mən bunun kolleksiyası ilə məşğul olmağım çox maraqlı idi. Necə başladınız? Mənim, deməli, babamın əl yazmaları vardı. Babamın o kitabları vardı, qədim kitablar qalmışdı. Atama deyirdim ki, bax, bunlar nedir? Bu deyil, babamın öz kitabxanasıdır. Babam deməli, bu kitabın arasında bizdə zaklatka deyirlər, baraca bir kağıtdan altdan bir şey qoyurlar. Mənim babam bunların arasında pul yığırdı. Yəni, bax, budur. Sonra Nikolayın pulları idi. Bu bizim Azərbaycan üçün bəcə pulları idi. Bu daha qəşəyə deyirlər mənim. Nəyəsə yadıma salmaq istəyirsən, baxırsan, həmin o nüsxə ilə pulla tapırsan deyirlər. Nəyi? Harada qoymuşdun da o pulu? Hə, də, hə. Belə daha yaxşıdır. Bəli, bu pullarla tapırdım. Çünki pulla da böyük həvəsim olduğundan mənim. Ona görə mən o kitabları çox tez-tez varaqlayırdım. Sonra bəli oldu ki, başladım bunları toplamağa, yəni ki, bu cür ilə. Yenə də, mən tanışlar vardı, hara gedirdim, söhbət saat oradan, buradan saldırdım. Həvəsim böyük idi. Tapırdım, tanışlara deyirdim ki, biz sizdə qədim pullardan, xarici pullardan nə var, kim gedir hara? Deyirdi, hə, var, deyirəm, olayı verin baxında. Baxırdım, deyirəm, bu sənə lazımdır, deyirəm, deyirəm, onu da ver mənə də. Bak, götürürdü bak, beləlçiyinlə bunları. Sonra, mən gedirəm, onu varaqlayasınlar mənə. Sonra xarici kim gedir? Deyirəm ki, getdim, gəldim oradan, o sırada. Cibində biraz qaldı xarici pullardan da. Yəni, gedib kimsə gedib Manqolustana. Mən Manqolustana gedməyəcəyəm ki, mənim maralı da olan da pul olsun məndə. Bu cürən toplayıram. Bu da bir tarixdir, yəni ki, məndə elə ölkələrin pulları qalıb ki, məsələn, Almanya Demokratik Respublikası, indi elə dövlət yoxdur. Amma onların da, məsələn, pulları var. Mən elə gəlir, muzey aça bilərsələr mənim. Yəni, o qədər sizə zəngin koleksiyalar. Mənim, bax, bu 48-47-ci ilin pullarıdır. Mən bu pullardan xərcləmişəm, mən bunları işlətmişəm pullardan. Bu cür olmasaydı, yəqin bunu xərcləyəcəkdir. Yaxşı, onu özünüz eləmişəm ki, bu cürə ki, oğrayıb aparmasınlar. Bax, bu manatlıq mənim yadıma gəlir, məktəbdə oxuyanda bunu verirdi bizə, anam verirdi ki, gəl, get məktəbdə özün üçün tənəfüsdə bir sasiskadan, bulqadan zaddan bir şey al gələm. Sizin üçün necə əziz idi ki, əllər mənim, onu qoruyub saxlamışsınız. Bilirik ki, ananıza xüsusi məhəbbətiniz olub, bugün də yaşadırsınız xatirəsini, eyni anlanıza. Amma ən çox, deyərdim ki, mələləsi Telen Babı puldu. Yəni ki, bu pulun doğrudan tayı bərabəri yox idi, doğrudan qiyamı. Kolleksiyacılar, yəni mənim yaşında adamlar bu pulu çox yaxşı bilirlər. Belə baxıram mən bu pullara, bir sənət ərdir. Mən doğrudan çox maraq mənə gəlir ki, bu pulların... Ora getmək istəmirlər mi? Bir dərəm, o istəyir mənim cibimə gəlsin, amma qoymayacaq onu. Biz yer taparaq yerləşdirməyəm. Çoxlu çəklər var məndə müxtəlif. Yəni ki, zayomlar var. Yəni ki, bu müharibə vaxtının zayomları idi. Xırda pullar idi. Xəyam Mirzizadə
bəstəkar. O da qədim şeylər toplayırdı. Yəni ki, o da köhnə obliqasiyalar, zayomlar, köhnə məsələn bu pullardan nəsəsə şey. Sonra bir də qədimi Kuznetsov fabrikinin çar vaxtında istehsal olunmuş zavodun qablarından xahiş eləmişdi atamdan. Atam neçə dənə eləncə Kuznetsovdan qalan o qablardan məsələn tarelkə idi, fincan idi. Onlar aparıb bağışlamışdı Xəyyam Mirzadəyə. Xəyyam Mirzadə də mənə əvəzində bir dənə belə nazik bir boyda bir aplikasiya kimi bir şey idi. Onu mənə bağışlamışdı ki, bu da qədimi şeydir, Sovet vaxtının 30-cu illərdə çıxıb. Ondan başqa bax, bu xırda dəmir pullardır. Bax, göstərim. Bax, belə ki, bu deməli müxtəlif ölkələrin qədimi pullardır, xarici pullardır. Necə səliqəylə Eldar müəllim, ardıcıl hamısını toplayıb yığmışsınız? Bu albomları mənim üçün mənim oğlum götürüb gəldi xaricdən. Əvvəlini başladım ölkə-ölkə, sonra belə də hərəsi öz regionuna görə yığmağa, sonra gördüm Hövsərəm çatdı. Hamısını yığmışam, bir-birini dalacaq. Demişəm, özümdə fikirləşirəm ki, bunlar gələcəkdən məndən sonra nəvələrimi qalacaq. Allah sağ olsun. Onlara da bir iş saxlayayım da, hamısından bu başına ələsəm, sonra onlar üçün qalacaq işini eləməyəcəklər. Onun əsas işbə budur. Amma hələ onu verməyin Eldar müəllim. İndi onlara versəniz, qarışdıracaqlar ardıcılığı da. Onların indi bu şeylərə səndi elə maraq yoxdur. Baxın da, baba, tutu, baba, bu səndir. Bax, amma biraz ağırlar kesəndən sonra bunlar nedir, görəcəklər. Böyük şirin şəkər ləman bala. Ondan sonra sizin adınızı bəxin Eldar bala. Adaşımdır, bir də Mikail. Bir də Mikail. Bir dənə də deməli həvəsim var. Mən qədim atqırtqalar da toplayıram. Bildirik Eldar müəllim. Ən böyük atqırtqa kolleksiyası deyən Xəyyam Mirzadə idi. Məndə də onlar hardan qalıb, onlar da babamdan qalıb. Yəni ki, mən deyərim ki, bir növ neslin deyərim ki, işlərin davamını edirəm mən. Eldar müəllim, yeri gəlmişkən mən evdə söyləyəndə ki, çəkilişə gedəcəm. Rifat dedi ki, bunu xahiş edirəm, Maymun Dzeduşki. Bu açıqcanı ona təqdim eləyəsən. Burada yazır ki, Adisi Duşi Zdaruvi Blagopoluci Xaruşova Nastrani. Səmimi qəlbdən ona arzu edirəm ki, firavan olsun, əhval-i şərifi yaxşı olsun və ən əsası can sağlığı deyilir. Bunu sizə Rifat göndərdi. Çox sağ olsun. Çox sağ olsun. Mənimkilər də Eldar Qey deyən bir şey yazsın sənin üçün. Mən də sənə bağışlayacağım. Mənim bir qardaşım Aydın, deməli, o vaxtı biz məktəbdə oxuyanda mən marka yığırdım. Bir də bu xarici və qədim pullar yığırdım. Aydın yığırdı, o vaxtı etiketka deyirlər, spişkaları, kibritin üstündə şəkillər olurdu. Onları da blok-blok satırdılar, paçka-paçka ayrıca. Onların da səvəskarı vardı. Bir onları toplayırdı. Bir də döş nişanı, cürbəcür. Neçə yüz dənə, 800 dənə, minə yaxın omuzda çoxları vardı, nələr daha yoxdur burada. Kim hara gedirdi, bir də az da çox götürüb gəldi. Xəlik cavab edən ki, iba böyük. Bəs Elxan müəllim, Eldar müəllim, o biri qardaşınız? Yox, o ara tar çalmağına məşğuldur. Sırf musiqi. Onun kolleksiyası o idi ki, Elxan muğamları daha çox dərindən öyrənməyə çalışırdı. Musiqidən söhbət açdıqda əlbəttə ki, görkəmli bəstəkarın evində olasan və ondan xahiş etməyəsən ki, nəyəsə ifa etsin, mümkünsüzdür. Amma Eldar müəllimin xasiyyətinə bələdəm və bilirəm ki, desək ki, bizim üçün nəsə ifa etsin, cavabı yox. Olacaq. Elə bu səbəbdən hazırda bunun arasında olan tamaşaçılar üçün biz video formatda Eldar müəllimin bənzərsiz bir ifasını təqdim etməkdəyik. Uzun illər Sovet vaxtında mən deməli
böyle plastikalar, gigant plastika diye onları toplayırdım. Eldar Məlim, mən hatırlayıram, o vaxt Sovet dövründə ilk dəfə olaraq Bəhram müəllimin UNESCO səviyyəsində o qram plastinkası təqdim olunmuşdu. 71-ci, bir də 75-ci illərdə o böyük valdı. Çox böyük nailiyyət idi, bəli. Sonra kibər oldu ki, Sovet vaxtı yavaş yavaş getdi. Böyük plastinkaları oxuduran praya rutinlər yoxdu, tutardı. Hamısı plastinkalarını hamısı götürdüm, verdim ses yazma arxivinə. Musiqi amma böyük həvəsim vardı vaxtlar. Bəli, başladım toplamağa kompakt disklər. Mənim indi evdə bir təxminən 7-8 min dənə də kompakt disklərim var. Məndə bilsən, radio zad yoxdur ki, deyim ki, qoymuşsun, böyük bir stillajlar edeyim. Onları yığmışam qəşən qutulara, qoymuşam qırağa. İndi gözləyirəm ki, bir imkan olsa, onları hamısı çıxardım qutularından. Gələ əvvəlki. Sən yadıma gəlir də o vaxt. Görmüşəm, yadımdadır. Nuar düzmüşdüm hamısı. Orijinal disklərdə hamısı. Musiqinin bütün janrlarını sevirəm. Yəni ki, janrlarında, bütün janrlarında olan yaxşı ifaları, yaxşı orkestrləri, yaxşı musiqiçiləri. Yaxşı musiqiləri sevirəm və onların hamısını toplayıram. Uzun illər Azərbaycan Teleradiosunda musiqi sahəsində baş redaktor olaraq çalışmışsınız. Ondan əvvəl mən radioda çalışmışam, səs yazma evində çalışmışam. Bu sizin həyat kredonuz deyirlər. Bəli, mən, hətta mənim dostlarım da bəzi bəstəkarlar, hərdən onlar haqqında radioda, televiziyada bir veriş eləyəndə bunların hiç özlerinde öz musiqiləri yoxdur. Görürüm, mənə zəng gəlir, Eldar, sən de mənim musiqilərimdən nə var? Grafitini nə istəyirsən, mahnı istəyirsən, klasik əsər istəyirsən. Özü de hamısı rəqamsal şəkildə öyrənə tamaşaçılar. Eldar müəllim kompüter texnikası ilə çox dostluq edir. Gedə-gedə hamısını öyrənmişəm. Bir hadisəni də mən danışım, siz illərdən söhbət açdınız. Türkiyədə olanda bir mağazaya daxil oldum və maraqlı yeni hansı mahnılar var soruşdum ki, Bakıya gətirim. Bir neçəsini təqdim etdilər və söylədilər ki, bax, bu ən çox satılan və maraq göstərilən bir mahnıdır. Mənə maraqlı gəldi ki, nədir? Soruşdum, dedilər ki, Bayatılardır, Sezen Aksu oxuyub, Çalar Saat oxuyub. Orada artıq mənə tanış gəlib. Xaricdə gəlir kim bu ifanı edirsə, Eldar müəllim ona qısqancılıqla yanaşmır. Deyir ki, bizim Azərbaycan musiqisidir, heç vaxt demir mənimdir, həmişə deyir biz və bu xüsusiyyətinizə də görür, sizi çox sevir Eldar müəllim. Bəli, bunu xahiş edin, bir də vurqula gedin başqalar üçün, yaxşı bilsinlər bunu. Çünki bizdə bəzi adamlar var, mən deyilə, mən yox. Biz hamımız məndən çıxmışıq artıq, biz hamımız Azərbaycanlıyıq. Bəli. Biz Azərbaycan üçün çalışırıq, öz ölkəmiz, öz vətənimiz üçün. Azərbaycan Teleradiosu sizin üçün doğma yerdir. Siz də bizim böyük ailəmizin ən fəxri üzvlərindənsiniz və çox sağ olun ki, ilk proqramda bu yeni layihədə biz müraciət etdikdə gəlin cavabını verdiniz və bütün işlərinizi kənara qoyub gərgin qrafikinizdə vaxt tapdınız. Əvvələ belə bir şeydir. Mən bizim Azərbaycan Televiziyası və Radiosu bir nömrəli. Həm televiziyadır, həm bir nömrəli radiodur. Bu kanalın adı gələndə mən valla laf belə qızdırma içində yatsam da mən duracaqam, ayağa gələcəyəm ki, yəni ki, bu mənim doğrudan doğma yerim bildirəm. Yeah.
Çox xoş təəssüratlarla Eldar müəllimlikdən ayrıldıq. Nümunəvi ailə başçısı, gözəl və sevimli bəstəkar. Bir sözlə, hər birimizin hörmət etdiyi görkəmli ziyalımız. Əslində, nə yaxşı ki, belə insanlar var və biz hörmətli tamaşaçılar yeni layihəmizdə mütləq şəkildə onlarla sizi görüşdürəcək.